Təmas xəttinə yaxın ərazilərdə yaşayan insanlar düşmən gülləsi ilə yanaşı, zəhərli canlılardan da qorunmaq məcburiyyətindədirlər. Cəbhə bölgəsində ilanların və digər zərərli həşəratların çoxalmasının səbəbi isə ermənilərin işğal altındakı ərazilərimizdə yanğınlar törətməsidir. Ağdamın cəbhə xəttinə yaxın ərazilərində yaşayan əhalinin narahatçılığı təkcə düşmən gülləsi deyil. Günün çox hissəsini təsərrüfat sahələrində çalışmaqla keçirən sakinlər, əqrəb və ilan kimi zəhərli heyvanlardan da qorunmaq məcburiyyətindədirlər. Ağdamın Əhməd Ağalı kənd sakinləri deyirlər ki, bu ilin əkin sahələrində ilanlara daha çox rast gəlinir. Bunlar əsasən qızıl ilan və Qafqaz gürzələridir. Gürzəli, qızıl ilan da görür, bax belə var. Sırf əkin sahələrində rast gəlir. Bəli, bəli. Ən çox əkin sahələrində. Həmişə də yenə sahəyə çıxanda biz elə bir ehtiyatlı çıxırıq. Yəni, lapatka mı, ağaç mı, neyse əlimizdə götürürük ki, rast gəlirik, çılmasa vuraq. Sakinlər bildirirlər ki, ilanlar daha çox yonca sahələrinə meyil edirlər. Buna səbəb isə bu sahələrin ilanların yaşaması üçün daha əlverişli olmasıdır. Gördüyünüz bu ərazi bizim durduğumuz hal-hazırda durduğumuz bu yer Təmas xəttinin ən yaxın yerlərdən biridir. O cümlədən Əhməd Ağalı kəndi, Çəmənlidir, Sarıcaldı bu kəndlər cəbhənin xətləri adlanır. Bu ərazinin cəmaatın da məşğuliyyəti əkinçilikdir. Həmin bu yay mövsümlərində əkin vaxtı, biçim vaxtı biz ilanlarına çox rastlaşırıq. Təkcə ilanlarına, ümumiyyətlə zəhərli həşəratlarına çox rastlaşırıq. O cümlədən də ilanlar çoxalır. Sakinlər ilan saçması zamanı ilkin olaraq Türkiyə çayla yolu ilə zəhərin bədənə yayılmamasına çalışırlar. Daha sonra isə həkimə müraciət edirlər. Qeyd edək ki, cəbhə yayın ərazilərdə ilanların çoxalmasının əsas səbəbi ermənilərin işğal altında yerləşən ərazilərdə törətdikləri yanğınlardır. Daşqın Güneyli, Ziya İsmailoğlu, Aysel Bayramova, LTV Ağdam.